Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov vəzifəsindən azad edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Digər bir sərəncamla isə o rəqəmsal inkişaf və nəqliyyat nazirinin müavini təyin edilib. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərar alıram. Cavid Qəmbəroğlu Qurbanov Azərbaycan Respublikasının rəqəmsal inkişaf və nəqliyyat nazirinin müavini təyin edilsin. Qeyd edək ki, Cavid Qurbanov 2015-ci ildən Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsini yerinə yetirirdi. Buna qədər isə o Nəqliyyat Nazirliyinin Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsini icra edib.